Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. 3 aydan çoxdur qarışıq birləşdirici toxuma xəstəliyindən əziyyət çəkən Səməd Vurğun adına Azərbaycan Dövlət Akademik Rus Dram Teatrının aktrisası əməkdar artist Mələk Abbaszadənin son vəziyyəti açıqlanıb. Teatrın direktor müavini İlham Məmmədov Qafqazinfo'ya açıqlamasında bildirib ki, aktrisa Türkiyənin Ankara şəhərində yerləşən Hacettepe xəstəxanasında lazımi müayinədən keçib Mələk xanıma xəstəliyi remissiyaya salmaq üçün müalicə sxemi təyin edilib. O, aktrisanın özünü yaxşı hiss etdiyini qeyd edib. Mələk Abbaszadə fevralın son martın əvvəlində səhnəyə dönməyi planlaşdırır.